Təhsil Nazirliyi, Müdafiə Nazirliyi və Asan Xidmətlə birgə Tərtər rayonunda 9 noyabr Azərbaycan Respublikasının Dövlət Bayrağı Günü münasibəti ilə bayraq yürüyüşü keçirib. Yürüyüşün keçirilməsində əsas məqsəd milli atributlarımızın təbliği, gənclər arasında vətənpərvərlik hissinin və milli mənəvi dəyərlərin naqşlanmasıdır. Yürüyüşdən əvvəl iştirakçılar Tərtər rayonunun mərkəzi meydanında Ulu Öndər Heydər Əliyevin xatirəsinə ucaldılmış abidənin önünə gül dəstələri qoyublar. Yürüyüşdə Təhsil və Müdafiə Nazirliklərinin rəhbər şəxsləri, millət vəkilləri, Asan Xidmətin əməkdaşları, hərbçilər, tanınmış ziyalılar, idmançılar, müəllim və şagirdlər, qeyri-hökumət təşkilatları və kütləvi informasiya nümayəndələri iştirak ediblər. Təhsil Nazirinin müavini Firidun Qurbanov tədbiri giriş sözü ilə açaraq, Azərbaycan dövlətinin və istiqlalının müqəddəs rəmzlərindən olan bayrağın milli kimliyimizin simvolu olduğunu vurğulayıb. Firudin Qurbanov hər bir azərbaycanlının qürur yeri olan dövlət bayrağının tarixindən söz açıb və Təhsil Nazirliyinin təşəbbüsü ilə ənənəvi olaraq keçirilən bayraq yürüyüşünün gənclərin milli dəyərlərə ehtiram, milli ideallara bağlılıq ruhunda tərbiyə olunması baxımından əhəmiyyətini diqqətə çatdırıb. Daha sonra əsgərlər döyüş hazırlığı səviyyəsini, asan könüllülər və şagirdlər şeir, mahnı və rəqslər ifa ediblər. Tədbirdə Təhsil Nazirliyi adından hərbi hissəyə hədiyyələr təqdim olunub. Bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Yürüyüşdən sonra Təhsil Nazirinin müavini Firudin Qurbanov Tərtər rayonlu Qapanlı kənd tam orta məktəbinin şagird və müəllim kollektivi ilə görüşüb, təhsil ocağına hədiyyələr təqdim edib.